Bu gün saat 10:40 radələrində Dövlət Sərhəd Xidmətinin hərbi helikopteri Xızır rayonu ərazisində yerləşən Qara Heybət aviasiya poligonunda təlim uçuşları yerinə yetirərkən qəzaya uğrayıb. Dövlət Sərhəd Xidmətinin rəis müavini İlham Mehdiyev bildirib ki, planlı təlim uçuşları keçirərkən helikopter qəza yeri eniş edib. Dövlət Sərhəd Xidmətinin rəis müavini deyib ki, qəza nəticəsində 14 nəfər: polkovnik Cavadov Füzuli, Əli İbrahimovlu Polkovnik Leytenant Nazirov Emil Naziroglu, Mayor Hasanov Elmir Mirjalioglu, Mayor Ahmedov Elbrus Samratdinoglu, Mayor Mailov Emil Shahidoğlu, Mayor Mammadov Murad Yasharoğlu, Mayor Aliyev Emil Elmanoğlu, Tib xidməti kapitanı Ahmedkhanov Ceyhunxanlaroğlu, Kapitan Bayramlı Cavit Ehlimanoğlu, Kapitan Aliyev Xeyyam Alixanoğlu, Kapitan Qaraisayev Teymur Envəroğlu. Leytenant Suleymanov Abdullah Telmanoğlu, baş leytenant Nağiyev Fərid Təyyaroğlu, işçi Nəbiyev Elçin Fikrat oğlu həlak olublar. Hadisə zamanı polkovnik leytenant Cəfərov Emil Məmməd oğlu və kapitan Ədilov Ramin Ramiz oğlu yaralanıblar. Dövlət sərhəd xidmətinin və baş prokurorluğun rəhbəri heyəti hadisə yerindədir. Hazırda birgə araşdırma tədbirləri həyata keçirilir. Baş prokurorluğun mətbuat xidmətinin məlumatına görə, Dövlət Sərhəd Xidmətinin hərbi helikopterinin qəzaya düşməsi ilə bağlı cinayət işi açılıb. Prezident İlham Əliyev Dövlət Sərhəd Xidmətinin hərbi helikopterinin qəzaya uğraması nəticəsində həlak olanların ailələrinə başsağlığı verib